Son zamanlarda sosial şəbəkələrdə və kütlə informasiya vasitələrində yayılan məlumatlara əsasən 1 dolların 2 manattan çox təşkil edəcəyi ilə bağlı xəbərləri ara sıra görürük. Bəzi maliyyəçilər isə açıqlamalarında bildirirlər ki, yaxın zaman ərzində manat devalvasiyaya uğrayacaq və dollar qalxacaq. Görəsən həqiqətənmi dollar qalxacaq? Mövzulu bağlı iqtisad ekspert Məmməd Qəribli news.24-ə açıqlamasında ə, açıqlama verib. O hazırda proqnoz verməyin asan olmadığını bildirib. Əslində bu gün Azərbaycanın idxal-ixrac əməliyyatlarına, makroiqtisadi göstəricilərinə baxsaq görərik ki, dolların qalxmasına səbəb yoxdur. Qarşıdan Covid-19 gəlir. Ölkəyə 80 mindən çox insan gələcək. Onlar da təbii özləri ilə xarici valyuta gətirir. Bundan başqa müəyyən avadanlıqlar da gələcək. Ona görə hesab edirəm ki, dolların qalxmasına səbəb yoxdur. Bildiyimiz kimi bu gün dollar Mərkəzi Bank tərəfindən valyuta siyasəti ilə tənzimlənir. Ona görə də proqnozlaşdırmaq çətindir ümiyyətlə son dəvlvasiya və ona qədər gedən proseslərə nəzər yetirsək görərik ki, orada dolların qalxmasına müəyyən zəmin var idi. Ancaq indi baxsaq görərik ki, iqtisadiyyat inkişaf edir, valyuta bazarında dolların satışı artmışdır. Amma digər makroiqtisadi göstəricilərə baxsaq görərik ki, belə bir zəmin yoxdur. Hesab edirəm ki, dolların qalxması ilə bağlı gəzən söhbətlər şailəldir. Bu məsələ bir qərardan asıldır. Bunu necə proqnozlaşdıtmaq olar? Hazırda makroiqtisadi göstəricilər də stabildir. Hesab edirəm ki, təşvişə düşməyə və narahatlığa ehtiyac yoxdur. Qəribli valyuta siyasəti ilə bağlı da fikirlərini söyləyib. Şəxsi fikrimdir ki, Bu gün valyuta siyasətinə başqa prizmadan yanaşıram. Azərbaycanda şaxhaləndirilmə siyasəti aparılır və bizdə qeyri neft sektorunu özəl sektoru inkişaf etdirmək istəyiriksə, valyuta siyasətindən yenidən baxmalıyıq. Hazırda hökumət bu məsələyə diqqət yetirir, kursu stabil saxlayır. Bu zaman da müəyyən risklər xəstələnir. Bizdə sosial yönlü siyasətdir. Burada da təbii ki, valyutanı stabil saxlamaqla məzənnə artımının qarşısı alınır. Hesab edirəm ki, bazar iqtisadiyyatında yaşayırıq. Tez-tez liberallaşdırmaya doğru getməliyik. Bu gün də bu istiqamətdə addımlar atılmalıdır. Mərhələli də olsa, manata olan təsirə görə cüzi şəkildə məzənnə barəsində düşünmək olar.